Tovuz rayonunda itkin düşən və daha sonra yandırılmış məyidi tapılan 10 yaşlı Nərmin Quliyevanın saxlanıldığı yerin görüntüləri yayılıb. Bakı WS xəbər verir ki, Tovuz rayonunun Dondarquşlu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qəsdən öldürülməsi faktı ilə bağlı Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun əməkdaşlarından ibarət İstinq tag əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalınmaz istinq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilindən Dondarquşçu kənd sakini, işləməyən 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahim oğlu tutularaq istintaqa cəlb edilib. İş üzrə çoxsaylı şahidlər dindirilib. Məhkəmə tibbi, məhkəmə biologiyası, məhkəmə kimyaviyası ekspertizaları təyin edilib və digər zəruri istintaq hərəkətləri aparılıb. İstintaq əməliyyat qrupu tərəfindən İlkin Süleymanovun yaşadığı evin həyətinə giriş qapısının və həyətə döşənmiş süni daş örtüyünün üzərindən Quliyevanın saxlanıldığı otaqda olan çarpayının örtüyü və pərdənin üzərindən qana bənzər ləkələr ərcədə iş üçün əhəmiyyət kəsb edən digər əşyalar maddi sübut kimi götürülüb. İlkin Süleymanov şübhəli şəxs qismində müdafiəsinin iştiraki ilə Tindirildiklərn sonra törətdiyi əməli tam etraf edib. Hazırda iş üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.